Hə. Hə, gedib neçə dəfələrlə müraciət eləmişik. Deyir maşın yoxdur, bir dənə maşındır, çatdıra bilmirik. Bə indi nətər eləyək? Bizim də yeməyimiz bax budur, produktumuz hamısı suyun içindədir. Bax buyurun baxın. Baxa bilərsiniz. Hə. Vallahi. Bax güzaranımız budur. Bax budur. İndi bələdiyyə də deyir maşın yoxdur. İndi yoxdur. Qonşu bələdiyyədən alsın. Nətər eləsin bax, bax hamısı suyun içindədir. Sözümü deyim də yolcu çəkdim sözlər. Çəkilsin verərsə də söz. Güya söz deməyim heç nə çəkmir. Şey Mərdəkan icra hakimi Elşən müəllimin qəbulunda neçə dəfə olmuşuq. Yalandan başımızı belə qatır, gedin düzələcəkdi, gedin düzələcəkdi. Bəs sən nə yoxdumsan orada vəzifədə, hə? Nə yoxdumsan? Gördün ki, töhmət verir icra hakimlərinə. Onun üçün gəldin biraz yolların zirtin zibilin təmizlədin. Bu da bizə yaratdığın şərait. Lazım orqanların hamısına gedib şəraitimizi eləyək, şikayətimizi eləyəcəyik. Vay halan qoyun da sən də prezidentimiz çıxar.